Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadə, İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyn İbrahim Taha və təşkilata üzv dövlətlərin turizm nazirləri ilə görüşüb. Allah Şükür Paşazadə İslam Əməkdaşlıq Təşkilatının müsəlmanların siyasi, ictimai mənafelərinin ən yüksək səviyyədə müdafiəçisi kimi beynəlxalq etimad və ehtiram qazandığını bildirib. İslam Əməkdaşlıq Təşkilatının Azərbaycanın haqq işinə siyasi mənəvi dəstəyi yüksək qiymətləndirilib. Vurğulanıb ki, ölkəmiz qurumun fəal üzvlərindən biridir. Hüseyn İbrahim Taha Azərbaycanın təşkilata güvənə biləcəyini vurğulayıb. Bütün sahələrdə dəstəyin bundan sonra da davam edəcəyini deyib.